Azərbaycan Respublikasının Gənclər Fondunun maliyyə dəstəyi ilə Ağzəbədili Gənc Fatimə Fərzəliyevanın Vətən Bağı Al Əlvandır Yaradıcılıq Festivalı adlı fərdi layihəsinə start verilib. Layihə çərçivəsində Ağzəbədi rayon Heydər Əliyev mərkəzində rəsm müsabiqəsi keçirilib. Bu müsabiqədə Ağzəbədi Şəhər 1 Salih Tam Orta Məktəbin 9-cu sinif şagirdi Cahan Sadıqova öz çəkdiyi rəsimlə 3-cü yerin qalib olub. Baxın, burada şəkil çəkən şagird, məktəbimizin 9-cu sinif şagirdi Cahan Sadıqovadır. Cahan Sadıqova uşaqlıqdan rəsim çəkir, rəsmi sevir, rəsm dərnəklərinə gedir. Hər yarışmalarda birinci yer, ikinci yer, üçüncü yer qazanır. Bu dəfəki yarışmada Cahan üçüncü yer tutub müsabiqədə. Mən istəyərdim ki, uşaqlar, siz də Cahanın davamçısı olasınız və Cahan kimi şəkil çəkməyi biləsiniz. Hər birinizə onu arzulayıram.